Hava isinəndə, daha doğrusu yayda insanların daha çox müzakirə etdiyi məsələlərdən biridir, geyim. Burada qadının ayrı dərdi var, bəzi kişilərin də bir ayrı. Dünənki hadisəni də xatırlayırsınız yəqin ki, kişilərin şortik geyinməsini deyirik. Uzun sözün qısası, əks cinsin bəzi nümayəndələri israrla deyir ki, biz işə belə şortiklə gəlmək istəyirik. İnsanların münasibətini öyrənmişik. Yayın gəlməsi və havaların temperaturunun yüksəlməsi insanların geyimlərini dəyişməyinə səbəb olur. Belə ki, insanlar artıq daha rahat, daha sərin geyimlərdə gəzmək istəyirlər. Ancaq bu barədə düşüncə də bir mənalı deyil. Özəlliklə kişilər barəsində bəziləri düşünür ki, onlar şortiklə gəzə bilməzlər. Bəs gəlin görək, şəhər sakinləri necə düşünür? Normaldır bu. Çünki istidir, adam istidir, uzun şalvar geyəndə bir tər olur. Hər kəs nə istəyir, öz geyinə bilər, əlbəttə. Şortikda biz problemdir, görmürük. Normal bir prosesdir. Bir insan özünə onu yaraşdırırsa, giyinirsə, bu onu özündə özünə yaraşdırırsa, deməli, gözəl bir şeydir. Mən də bir fikir bildirməyəm, deyirsə, normal bax. Havalar isti olduğuna görə geyim tərzlərini dəyişirlər. Mənki gənclər, Avropa ölkələrində yaşlılar da rahat geyimə üstünlük verirlər. Yəni, çox əla baxın. Bu mövzuda heç də hər kəs müsbət fikirdə deyil. Bəziləri ictimai yerlərdə şortik geyinməyin doğru olmadığını deyirlər. Şortik dənizi mən təsəvvür edirəm ki, o ümumiyyətlə dənizdə geyinmək olar. Ailədə də, evdə də geyinmək olar. Amma bayırda ictimai yerdə çox pis baxıram. 15 yaşda elə bir yuxarılar, geyinməyinə yaxşı baxmıram da, yəni elə deyim. Normaldır, baxır da. Qısa şortiklərdən çox xoşum gəlməz, amma belə məncə də istidə şalvarla gəzmək də biraz geyim mümkünləşir. Gənclər isə bu mövzuda tamam fərqli fikirdədirlər. Mən heç bir ayıb şey görmürəm, çünki istilikdən ölməliyik biz. Onların da fikrinə hörmətlə yanaşam, onlar özləri üçün deyə bilərlər, yəni o özlərinə görə ayıb ola bilər. Amma qarşı tərəf üçün, kim üçünsə xoşdursa, yəni bu bunun üçün ayıb deyil, normal bir şeydir. Mən istəyirəm, bizdə də yaşlılarımız geyinsin, gəlsin. Hər halda fikirlər və zövqlər müxtəlifdir. Tolerant bir ölkədə yaşadığımızı nəzərə alsaq, ətrafımızda az qala hər gün fərqli zövqə malik, düşüncəsi, həyat tərzi və geyim sərbəstliyi müxtəlif olan insanlara rast gəlirik. Əsas olan isə nə geyinmək deyil, məkana və zamana görə necə geyinmək, daha vacib isə necə davranmaqdır. Loğman Avaz, Feruz Rasimoğlu, ARB Xəbər.